Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə böyükdən kiçiyə hər kəsin sevəcəyi bir resept paylaşıram. Gördüyünüz kimi yumuşaq, çox dadlı pontiklər hazırlayacağım. Bunun üçün bizə lazım olacaq 1 ədəd yumurta, üzərinə 1 armud stəkanı şəkər tozu əlavə edib çalırıq. Daha sonra üzərinə yarım litr ilıq süt əlavə edirik. 500 ml süt mütləq ilıq olmalıdır. 100 qram da əridilmiş kereyağı əlavə etdim. 1 çimdik də duz. Yaxşıca qarışdırıb, daha sonra mayanı da əlavə edirəm. 1 xörək qaşığı maya əlavə etdim. Üzərinə az-az un əlavə edib, yumuşaq xəmir yoğuracağım. Xəmir mayalanmaya qoyacağım isti bir yerdə. Artıq xəmirim mayalandı. Böyük bir kündə hazırlayacağım. Daha sonra oxluq ilə yayıb, nazilliyini sizə göstərəcəm. Bu qaydada kəsəcəm. Gördüyünüz kimi, əgər bu aparatdan yoxdursa, belə stəkan yardımı ilə də kəsib hazırlaya bilərsiniz. İki formada sizə göstərirəm. Üzərlərini örtüb 15 dəqiqə təkrar mayalandıracağım. Artıq mayalandı, 15 dəqiqə keçib. Duru yağda qızardıram. Xodunu mütləq orta ateşdə edin. Əgər yüksək ateşdə olarsa, içi əməlli bişməz. Gördüyünüz kimi hamısı bişdi. Soyduqdan sonra mən şokolada bulayacağım. Bu qaydada hazırlayıb üzərinə şəkər pudrası da əlavə edə bilərsiniz. Biz də uşaqlar şokoladlı sevdiyi üçün mən su buxarında şokoladı əridib, pontikləri şokolada bulayıram. Ölçüləri videonun altında da qeyd edəcəm. Əgər bəyəndinizsə videomu bəyənib, kanalıma abunə olmağı unutmayın. Hələlik, bugünlükdə bu qədər.